Koronavirusa görə karantinə alınan 19 yaşlı qız intihar edib. The Sun nəşrinin məlumatına görə, dəhşətli hadisə Böyük Britaniyada qeydə alınıb. Məlumata görə, Emily UN intihardan bir neçə gün əvvəl karantinin koronavirusdan daha çox insan ölümünə səbəb olacağını deyib. Məlumatlara görə, Emily Quinn intihardan bir neçə gün əvvəl karantinin, koronavirusdan daha çox insan ölümünə səbəb olacağını deyib. Tanışlarının sözlərinə görə, ətrafda hər şeyin qapanması, planların ləğv olunması qız üçün ağır olub. Emily-nin ailəsinin sözlərinə görə, qız təzirid olunanların İxtirari vəziyyəti bu arada narahatlıq hissləri keçirirmiş. Qeyd edək ki, Böyük Britaniyada 8000-dən artıq insan koronavirusa yoluxub. Bunlardan 4000 nəfəri ölüb.